oğlu Yusifzadə 2-ci Qarabağ müharibəsində şəhid olmuş qeyrətli Azərbaycan oğullarından biridir. O döyüşdə könüllü iştirak etmişdir. Bəs Xudayarın musiqi təhsili varmı? Bəli, o Bərdə şəhərində 1 nömrəli musiqi məktəbində muğam təhsili alıb. Xudayarın döyüş yoluna başladı. O orada gizli kimi iştirak edirdi. O mənimlə gülə-gülə danışırdı. Birdən güllə səsi eşitdim. O mənə dedi: "Ana, narahat olma, Cəbrayıl azad olundu." Sən demə, o döyüşdə könüllü iştirak edirmiş. Füzuli, Cəbrayıl, Qubadlı, Zəngilan uğrunda qəhrəmancasına vuruşub. Onunla fəxr edirəm. Xudayar Yusifzadə 15 iyul 1998-ci ildə Bərdə rayonunda anadan olmuşdur. Ancaq 2020-ci ildə 22 oktyabr tarixində isə şəhid adını